yüsü fəzir çəmənzəminli ağ buxağda qara xal çağırram hayda verməz bədəsil fayda verməz ağ buxağın altından bir öpüş payda verməz bayatı məşəd məscid məşəd məscidlərinin birindən cemaət dəstə-dəstə çıxıb dağılırdı yolun ot ay but ayında Hasar təşkil edən dilənçilər, kör və şillər, qolları kəsilmiş cahıl və ahıllar cəmaatı əhatə eliyərək sədaqət eləyirdilər. Dilənənlər arasında bir çox rübəntli qadınlar da var idi. Buların bəzisi kişiləri "Ağa, sirə nə mixahi?" deyə yan küçələrə doğru izləyirdilər. Kimik qadınların təkliflərini razı olaraq arxalarınca gedir, kimin məna verməyib onlardan uzaqlaşmağa çalışırdı. Kənardakı hovuzun yanında uca boylu, ağ rübəndli bir qadın durub gözlərini məscidin qapılarına dikmişdi. Yenə xalq məsciddən axın-axın çıxıb yan küçələrə yayılırdı. Bir də məscidin qapısında qara xətlə İpək cübbəli, gənc bir Mərsiyəxan göründü. Məğrur bir halda sağ tərəfə yönəlib, nələynini geydi və iki əliylə tirmə sarığını düzəltdi. Sonra gümüş başda əsasını mücəyyirdən alıb yavaş addımlarla məscidin səksindən aşağı enməyə başladı. Hovuzun kənarında duran qadın bunu görər-görməz arxasınca getməyə başladı. Mərsiyəxan Dar və əyri küçələri bir-biri-rə keçərkən qadın da onu təqib elədi. Tənha bir timçədə qadın mərsiyəxana yaxınlaşıb durdu. Mərsiyəxan da ayaq saxladı. Bacı, mənə görə qulluq? dedi. Qadın titrəy və narın bir səslə, "Ağa, qulluq deyil, şəriəti peyğəmbərdir. Məni özünə Siğrələ məni xahiş elirəm. Təklif Mərsiehxanı heyrətə gətirmədi. Siğğa və mütə İranda kök atmış ən adi bir dini adətdir. Buna baxmayaraq Mərsiehxan, yoxsa məni lotular ələ salmaq istəyir, deyə düşündü. Qadın bir az da cəsarətli, "Ağa, məni Xorasanın başqa qadınları kimi gündə neçə kişiyə mütə olan qadınlardan bilmə" Xeyr. Mən bu gün səni mənbərdə ağlayan gördüm. Məs İmam yolunda kirpiklərindən axan yaşların məftunu olaraq sənə sığığ olmaq istəyirəm. Bəlkə bunun səbəbinə Allah mənim günahlarımı bağışdıya. Mərsiyəxan xanımın sözlərinin doğru və şəhəri olduğunu bilirdi, lakin getməyə cəsarət eləyə bilmirdi, çünki lohtular əlinə keçmə ehtimalı qüvvətli idi. Nəcibə xanım Mənim siqəyə ehtiyacım yoxdur. Şəhərimizdə həm əyalım, həm də siqə kənizlərim var, deyə Mərsiyahan əsl fikrini gizlədərək xanımın məramını anlamaq istəyirdi. Qadın ciddi səslə, "Ağa, bir gün niyə siqə elə? Yarım gün niyə elə? Bunu da istəməsən, nə yibi? Bircə saatlıq elə ki, tutduğun və qıldığın hal halala çıxsın." Xanaman Şirin və etimatkar səsi Mərsiyəxanın mühakəmələrinə qələbə çalmağa başladı. Çırpının ürəyi əqlin zəncirindən qurtararaq Mərsiyəxanın endişələrini pərdələdi. Artıq bir söz əlavə eləmədən xanımın arxasınca düşüb getdi. Çox çəkmədən xanım böyük bir darvazanın önündə durdu. Darvaza açıldı. Mərsieh xana əlvan çəyli bağçanın rayihəsi qarşıladı. Gözəl xiyabanlardan keçib Əndərun dairəsinə gəldilər. Xidmətçilər bunlara nəzakətlə təzim eləyərək naxışkar bir otağa gətirdilər. Pəncərələrin rəngarəng şüşələrindən içəri düşən işıq gözəl xanılara, ipək püştə və mütəkkələrə xaruqələr bəxş etmişdi. Lomu ağacları və çiçəklər bu mənzərəni bir qat daha süsləmişdi. Xanım rubandını qaldırmayaraq Mərsiehxanəyə yer göstərdi. Bir də qapı açıldı. Xidmətçi qadın əlində avtofa ləyən içəri girdi. Mərsiehxan əllərini yub silindi. Bu gedər getməz bir xadim zəncə geldi. Bürünc sinidə mavi bir gülabdan gətirdi. Mərsiyəxanın önündə diz çökərək büt kəsildi. Mərsiyəxan gülabdanı alıb ətirləndi. Zəncir nəzakətlə çıxıb getdi. Xanım qapını qapayıb yerində durdu. Mərsiyəxan xanımın məramını anlayaraq siğhə duasını oxumağa başladı. Qəbiltu deyər deməz, xanım rübəndi və çarşabatıb Mərsiyəxanın qarşısında cilvələnməyə başladı qara çatma qaşları uzun kirpikləri ağ buxağındakı qara xalı o xolaraq mərsieh xanın ürəyinə batmağa başladı o heyratından içini çəkərək xudaya xudavəndə bu nazənin sənəm huri rizvan mı nəmi bu sərviqamət bu cazibəli gözlər siyah danə bunlar rəy yama deyə məst oldu Xanım arxasında qoşa hərəüklərini oynadaraq qapıya doğru getdi və 2 dəfə "Bəşir, bəşir!" deyə çağırdı. Zəncir qapının arxasında hazır durmuş kimi həmin içəri girdi. İri bir məcmiəyi gətirib Mərsiyəxan'ın önünə qoydu və cəld yox oldu. Mina közənin altına çiçəklər və yarpaqlar döşənmişdi. Yanında 2 bir lor qədə ürlü məzələr və çərəzlər var idi. Xanım Mərsiehxanla yan-yana oturub şam kimi barmaqları ilə kuziyə yapışdı. Şiraz şarabı qədəklərə doldu. Eyş nəşəsi Mərsiehxanı qanadlandırdı. Sarığını çıxarıb kənara qoydu və yaldızlı araqçınını düzəldib billur qədəhə yapışdı. Güshəyi xərabata sadiq bir pir müğən kimi qədəhə minnətdar bir hallan qaldırdı və bi badə bəhâr xoş nə başət bi gül ruhu yar xoş nə başət deyə beytin sonunu bitirməmişdi ki xanım bəqi güllü mül xoş əsd lakin bi söhbət yar xoş nə başət deyə beyti tamamladı onlar bi Sura dodaqları ilə qədəhin kənarına yanaşıb daddı və qədəhi mərsiyəxana verib onunkunu alıb içdi. Şərab ətrindən məst olmuş dodaqlar bir-birinə qoşdu. Dadlı bir yoxluq müvəqqəti olaraq onları darı fənadan ayırdı. Qədəhlər yenidən doldu. Eyş məclisi canlandı. Xanamın tar çaldığını Mərsiyəxan heç də gözləməzdi. Tar gəldi. Xanım köçsünə basdı. Mərsiyəxan da zümzüməyə başladı. Şərab, musiqi və incə dilbər nəşəsinə bir də lumu və çiçəklərin rayihəsi qarışıb Mərsiyəxanı məst eləmiş, səhər bürbülü kimi nalələri ilə otağı doldurmuşdu. Ara bir sur alovlu gözləri ilə qadını süzür, gülgün badə ilə qurumuş dodaqlarını istədirdi. Xanım da şərabətli saçan dodaqlarını ona uzadır, qəlb çırpıntıları bu sələr qucağına atılıb onlar da məstolurdu. Dəqiqələr keçir, sanki qəreinələr dolanır. Günəş rəngin şüşələrdən içəri əlvan zolaqlar buraxır. Xalalar Mən bir rəng çalır. Mərsieh xanın titrəy Əli xanımın hərarət saçan belini qucur. O biri Əli naşı ovçu kimi mərmər -mər sinədə dolaşır. Məhs dodaqlar ağ buxaqdakı qara xala qovuşur. Yenə dəqiqələr illərə, illər qərinələrə qarışıb itir. İki qəlb, iki vücud dadla bir yoxluğa dalır ayrılalar Mərsiyəxan xumarlanmış gözləri ilə xanımı süzür Xanım deyr Bu nə sırd anlat görəm Sən kimsən nə qarəsən Hansı əfsanənin pərisən Anlat hüsnünün əsir olub bitirəm Xanım totuq əliylə pərişan zülflərini qızarmış üzündən dağıdıb ona həsrətlə baxır Susur. Uzun kirpikləri arasında odlu yaşlar parıldayır. Sən əsir değilsən, deyir. Mən əsirin olub yanıram. Sənin ilk mərsiyəni dinlədikdə, gözəl səsin bütün varlığıma hakim aldı. Sızıldılı bir saz kimi təranələrini daşıyıb durdum. Səsin gecələr yuxumu, gündüzdə də rahatlığımı əvəz eləyirdi. Yer, göy, bütün kainat bir xoş səda olaraq mənə oxşuyur, eyni zamanda da içim-için eğlədirdi. Nəhayət cəsarətlendim. Mənə xudbin hisslər gəldi. O səs mənim olacaq dedim. Mərsiehxan özünü xanımın qucağına atdı. Xanım sona kimi sıxıb Mərsiehxanın qucağına qaçdı və qəhqəhə ilə Molla, məni günaha batırdın. Siqrənin müddəti çoxdan tamam olub. Tez ol, geyin, get. Mərsiyəxan dizi üstə sürünərək xanımı otaqda izləməyə başladı. Gözəlim, günah nə deməkdir? Mənəviyyatın ən dadlı nemətlə ən dadlı nemətlərindən deyilmi? Buralar bir cənnət. Qədəhlərdə abı köfsər, sən hurim, ağ buxağın bir kitab-ı şərif səhifəsi. Xalın ismi əzəm, qoy oxalı bir döfüm, qoy doyun çöpüm. Mərsiehxan irəlilədikcə gözəl ondan uzaqlaşıb qəhqəhəsində davam eliyərdi. Olmaz, qırxıq baş kişi, olmaz. Eşkində məni yandırdın, oddadın, uzun gecələrimi gözyaşları ilə bəzədim, həsrətdən bağrım lalə bağrı kimi yandı. İndi qoy sənincidə yansın eşq dərdinə, asan mı sandın? Mərsiyəxan Səcsiyev xanımı qulcdı, lakin xanım yenə ondan buraxılıb qəhqəhəylə kənara çəkildi. Mərsiyəxan hirsindən gözlərinin yaşını töküb yalvardı: "Ay üzlü gözəl, zalimlikdən nə çıxar? Eşqin yolunda can verirəm. Ağbuxağda qara xalın dəlisi divanəsiyəm. Vallah billah dəlisi olmuşam. Ol məlla, ol belçə qəlbimdən çıxıb məni eşqodundan qurtarasan məndə sənin yolunda az can verib az göz yaşı axıtmamışam gözəl sözlərini qurtarmamış hənkürüb ağladı Allahu akbar bu nə qəribə iş deyə mərsiyəxan heyrätə daldı yalvarırdı ağlıyırdı ayağına yıxılırdı yenə də xanıma təsir eləyə bilmirdi gözəlim Dede, bu əmmaməm, bu quranım, hamısı o qara xalın yolunda qurban. Qurban olsun ha. Hə? Gözyaşlarımla qədəm qoyduğun torpağı istəyirəm. Rəhm qıl məni eşq sevdasına yandırma. Yox, olmaz. Mən yandığım kimi sən də yanacaqsan. Görürsən bu qara zülfü, xalı, bu şux sinəmi. Bunları bir daha görüb bağrına basmayacaqsan, öpüb gözyaşları ilə istatmayacaqsan. Get. Get ağ buxarda qara xalan illərcə həsrətini çəkərək mən odlanan kimi sən də odlan sən xal də buxar də ağla mən də mərsiyəxan xoş səslı mərsiyəxan deyib ağlayım ağlayaq da bir-birimizi yad eliyib həsrətdə yanaq ağarmış saçları çeyninə tökülmüş pərişan saqqallı bir qoca Yalın ayaqları ilə toz qopararaq dar küçəyə gədirdi. Əynindəki paltar solmuş, yıpranmış qiyafəsindən hansı qrupa mənsub olduğu belə sezilmirdi. Qoca gedir, ayaq saxlayır, əllərini ölçə-ölçə düşünür, göz qaşını oynadır və öz-özünə "Yuxu idimi?" deyə sual verib yoluna davam eləyirdi. Qoca bu yolları illərdən bəri dolaşır. Bu yollarda illərdən bəri dəyişiklik olmayan kimi qocanın da hərəkətində dəyişiklik olmurdu. Yalnız getdikcə qocalıb belə bükülürdü. Qoca yavaş-yavaş gedib bir darvazanın qabağında durdu. Yenə illərdən bəri gördüyü kimi qapalı idi. Ağacların budaqları Darvazanın tağının üzərindən sallanaraq sakit durmuşdu. İllərdən bəri şahid olduğu hal. Ancaq bəzən bu ağaclar yarpaqlı, bəzən isə yarpaqsız olurdu. Yazda çiçək şey açırdı. Hədsiz arılar onun başına fırlanıb vızıltı qoparırdı. Bu qədər. Bu necə yildə O darvazadan bir adamın girib çıxdığını görməmişdi. Adəti üzrə qoca saatlarca bu darvazanın qarşısında gözləyərdi. Bu dəfə də gözlədi. Lakin girib çıxan olmadı. Yenə əllərini ölçərək düşündü. Qaş gözünü oynatdı və öz-özünə "Yox idimi?" deyə sual verib yoluna davam elədi. Axşam qoca hücrəsinə qayıtdı. Bu dəfə hücrənin havası onda soyuq bir ümüdsizlik doğurdu. Ürəyi sıxılır, gözlərindən yaş süzülürdü. Başını divara söyküyüb oturdu. Onda tuhaf bir nənşə oyandı. Uzaq keçmiş gözlərinin qarşısında canlanmağa başladı. Sanki hücrənin küncünə göydən bir nur endi. Ətraf işıqlandı. Mina bardaqlar və büllur piyalələr düzüldü. Hər yer çiçəklərlə bəzəndi. İncə tar səsi eşidildi. Yoxmu? deyə qoca yerində qımıldandı. Gəl, gəl sənəmim, gəl. Gözyaşları olub yollarına səpildim. Həsrətindən alov olub yandım. Ağ, incə geyimli gözəl künçdə dayanma, gəl. Qara saçları ağ gerdənni qapamışdı gözəlin. İri gözləri hüzün saçırdı sanki. Bilir misən, molla? eşik dərdində yanıram, odlanıram, deyirdi. Qoca dəli kimi sıçrayıb gözəlin ayaqlarını qucaqladı. Eşkimdə yan dedin yandım, həsrətlə dolandım, xal dedin, buxar dedim, odlandım. Bütün həyat və nəhşəmi gözyaşlarımda boğdum. Axırda səni tapdım. İndi yenə o səfalı dəqiqələr gəldi, yenə nazlı gözələ qovuşdum. Yenə ağ buxaqda qara xal ruhumu oxşuyur. Bilirmisən gözəl, qara xalın dəlisiyəm. Dəlisi divanəsi rəhm qıl qoy bir də o xalı öpüm qoy doyuncə öpüm qoca gözəlin ayaqlarını qucub hərəkətsiz qalmışdı o biri səhər onu hücrədə bu vəziyyətdə də buldular soyuq məyt əllərini qoynuna qoyub dizi üstə küncdə qalmışdı hekayənin sonu